Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Birinci Qarabağ müharibəsinin qəhrəman şəhidi Eldar Quliyev bu məktəbdə oxuyub. Adının əbədiləşdirildiyi 145 nömrəli məktəbdə. Bakının Nizami rayonundakı bu məktəb 1964-cü ildə istifadəyə verilib. 2013-cü ildə 3 mərtəbəli 50 sinif otaqlı yeni binası müəllim və şagird kollektivinin ixtiyarına verilib. 2000-ci ildən məktəb UNESCO məktəbidir. 2 dəfə ilin ən yaxşı məktəbi adına layiq görülüb. Məktəblilər arasında Brain Ring üzrə 3-cü Azərbaycan çempionatında 1-ci yerə çıxıb. Şagirdlərin idman sahəsində də uğurları çoxdur. Məktəb Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondunun qardaşlaşmış məktəblər layihəsi çərçivəsində Axstafanın 1 nömrəli məktəbi ilə qardaşlaşıb. Müxtəlif illərdə şagirdləri qızıl və gümüş medallara layiq görülən məktəbin məzunlarının hər il ali məktəblərə qəbul imtahanlarında da nəticələri uğurlu olur. 57-ci Avroviziya mahnı müsabiqəsində ölkəmizi təmsil edərək 4-cü yerə layiq görülən əməkdar artist Səbinə Babayeva da 145 nömrəli məktəbin məzunudur. Məktəb kollektivi, şagirdlər bu nailiyyətlərlə kifayətlənmir. Daim yeni-yeni uğurlara imza atırlar. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir, dedi. Sizin məktəbi də təqdim edəcəyik. Asanı dinleyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim Məktəbim layihəsi.